Kanal 13 internet televiziyasının WhatsApp ünvanına növbəti vətəndaş şikayəti daxil olub. Məsələ ilə bağlı qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Biz hətta 3 qardaş Qarabağda döyüşmüşük. İkimiz əliyik. Bir qardaşımız yaralanmayıb, veteranımdır. Çox dərin bizə minnətdarınıza görə ki, bizə göstərdiyiniz qayğıya görə öz dərin təşəkkürümüzü bildiririk ailə üzvlərimiz adından. Ona görə ki, biz Laçın rayonunda olan özbaşınalığına görə adil nəzərli, həddindən artıq korrusiyadır bizdə, özünə xeyriyyə fondu yaradıb. Ay müddətində əhalinin 1% əmək haqqını da verir. Bu əhali sayına görə, 73 min əhalini bahçılıq elədiyinə görə, orada 30 min manat ayda pul yığılır xeyriyyə fonduna. Hansı şəhid ailəsinə, hansı Qarabağ əlindən, ancaq öz yaxın qohumlarına da deyir, ona baxmayaraq, hətta biz onun qəbuluna olanda göbütçəsinə bizə cavab verir. Biz Qarabağ qaziləri onun qəbulunda olduq. O bizə nə göstərsə yaxşıdır. Göstərdi, telefon belə çıxartdı, dedi, görürsünüz, maddi cəhətimiz çatışmır, belə bizə sizin köməkdarınız lazımdır, budur. 20 nəfər, 25 nəfər Qarabağ qaziləri oldu. O dedi ki, Allah tala sizə uza vermişsə, mən hardan verim? Bu telefon Allah tala mənə telefonu verirdi. Ona görə ki, bahalı telefonu çıxarsa, Allah tala mənə kismət eləməsə hardan olar. Amma sizə Allah tala uza verməyim. Mən sizə Allah tala uza hardan verim. Bu molladır, dindardır. Bunun təsiri yoxdur, sabadı yoxdur. Bunu sizə düzgün təqdim eləməyiblər bunu dokumentləri. Ona görə ki, bu adam mənim gözümün qabağında olubdur. Bu, təhsil aldığı yer, zil 131 maşinində, benzin maşinində. O, orada gün axşama qədər benzin satırdı. Bu, harada olurdu? Bu, biznes yaxşı bilir. Bu, bizneslə məşğul olmuş insandır. Bu, xalqla rəftar eləməyi də nədir bilmir. Daşı latın alıqbasının üzünü oxuya bilmir. Aprel döyüşlərində üzünə oxuya bilmədi. Hətta onu prokuror vəziyyətdən çıxartdı, onun əvəzinə çıxış elədi. Ona görə ki, cənab prezident, sizə sərt təqdim ediblər. Ona görə ki, bunu düzgün təqdim eləməyim. Dokumenti siz, kimsə sizin qabağınıza qoysa, xahiş edirəm ki, onu qoy, kim sizə təqdim edirsə. Belə insanlara eləməsin təqdim.